Günlərdir sosial şəbəkələrin, media, eləcədə kütləvi informasiya vasitələrinin aktual mövzusu olan həkim-kosmetoloq Elnarə Rızayeva bugün bütün olanlara aydınlıq gətirmək üçün mətbuat konferansı keçirdi. Həkim-kosmetoloq Elnarə xanım ilk öncə öz növbəsində konferans iştirakçılarını salamlayıb, ona ünvanlanan sualları cavablandırdı. Konferansda adı çəkilən mövzu ətrafında müxtəlif suallar və fikirlər səsləndirildi. Gərgin dialoqlar səslənsə də, həkimin izah və cavabları qənaət bəxş idi. ESR qrup adından iştirakımızdan təəssürat və fikirlərimiz bu idi. Belə ki, Elnarə Rızayevaya qarşı olunan ittihamlar fikrimizcə yalnız sosial şəbəkələrdə, saytlarda və efirə bağlanan telefon danışıqlarında imiş. Başlandığından müşahidəsini apardığımız mövzuda dırnaqarası zərər çəkənlərdən heç biri meydana çıxmadı. Konferansda iştirak edən hər kəsə, eləcə də dəvət üçün Elnarə xanıma adımızdan təşəkkür edir, işlərində uğurlar arzulayırıq.